YouTube kanalımıza abone olun. Sabah Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlük təşkil edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə səhər yarımadanın bəzi yerlərində çiskinlik olacağı ehtimalı var. Axşam isə yağış yağacağı gözlənilir. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 9-11, gündüz 14-16 dərəcə olacaq. Bakıda gecə 9-11, gündüz 14-16 dərəcə olacaq.